Kubat İbadoğlu bir teşebbüs kaldırmıştı ki, biz yarın prezidente müracaat edelim. Prezident Tovuq Yaqublunu əfv eləsin. Bu dayansın bu proses. Bu adamın hayatı xilas olsun. Sizce o bəyanata kim imza atmaqdan imtina edib? Tovuq prezidente müraciət edir ki, Tovuq Yaqublunu azadlığa buraxsın. Musavat ve AXC. Mənə də dedilər, mən də dedim ki, çox maraqlıdır. Bu Tovuq Yaqublu Milli Şuranın üzvüdür. Ve Musavatın üzvüdür. Eğer Musavat Partiyası ve Milli Şura bu adamın azad olunması ilə bağlı sənədə qol çəkmirsə, mən buna özüm qol çəkmirəm, ama müstəqil şəkildə partiyamız adına bəyanat verəcəm. Dünən, bugün bu bəyanatı yaymışıq.